Sevgili izleyiciler, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Martın 16-sında R22 Kaspi avtomobil yolunun 132-ci kilometrliyində baş vermiş qəzada 5 nəfər ölüb, 4 nəfər yaralanıb. Azinform Az Rusiya Kivinə istinadən bildirir ki, Moskva vilayəti prokurorluğunun məlumatına görə Nissan markalı avtomobilin sürücüsü qarşıdan gələn zolağa çıxaraq minik avtomobili ilə üzbəyüz toquşub. Zərər çəkənlər müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya çatdırılıblar.